Möhtərəm Prezident, Cənab Ali Başkomandan, hörmətli tədbir iştirakçıları, hər birinizi salamlayıram. Gənclər günü münasibətilə bütün gənc bazı qardaşlarımızı təbrik edir, həyatda uğurlar arzulayıram. Azərbaycan gəncləri Azərbaycanın gələcəyidir. Bugün Azərbaycanın gələcəyi olaraq biz gənclərin üzərinə çox böyük işlər düşür. Bu işlərdən biri və birincisi vətənpərvər olmağımızdır. Hər bir gənc vətənpərvər olmalıdır. Vətənini sevməlidir. Vətənpərvər olmaq bir tək hərbi forma geyinib hərbiçi olmaq deyil. Vətənpərvər olmaq bir tək hərbi forma geyinib cəbhədə dayanmaq deyil. Hər bir insanın öz sahəsində vətəninə, xalqına, millətinə vicdanla xidmət etməyi o insanın vətənpərvərliyidir. Mən bugün burada həm Azərbaycan ordusunu, həm Qarabağ qazilərini təmsil edirəm. Və bildirmək istəyirəm ki, biz hər zaman döyüş əhval-ruhiyyəsi ilə yaşayırıq. Biz hər zaman öz doğma torpaqlarımızı düşmən tapdağından azad etmək arzusundayıq. Cənab Ali Başkomandan, bir zamanlar hücum əmri sanki ağrımızdan silinmişdi. Amma aprel döyüşlərində, gözlənilməyən anda sizin irəli əmri verməyiniz cəsarətli qərarlarınızdan oldu. Siz çıxışlarınızın birində belə bir fikir söyləmişdiniz. Biz öz doğma torpaqlarımızı heç kimə verməyəcəyik və heç bir zaman bu vəziyyətlə barışmayacağıq. Bu fikirlərinizi dünyaya sübut etmək və öz doğma torpaqlarımızı düşmən tapdağından azad etmək üçün Azərbaycanın qeyrətli oğulları sizin irəli əmrinizə hazırdır. Cənab Prezident, irəli əmr verdiyiniz zaman biz qazilər də bu əmrdən kənarda qalmayacaq. Düzdür, kimlərsə düşünər ki, vücudlarının hər hansısa bir üzvünü itirmiş insanlar nə cür döyüşə bilər? Amma valla, ayağımız yoxdur sürünərək, gözləri olmayanlar hiss edərək döyüşəcəkdir. Yetər ki, yaşasın xalqımız, yetər ki, var olsun müstəqil Azərbaycanımız. Çox sağ olun.